Bu Həsən yeməyinin hazır formasıdır. Bu yeməyin adı Həsən sox dəyirmanı. Yəni limonu kəsib hazır vəziyyətdə üstünə səpirsən, yeyirsən. Ay öldüm. Həsən sox dəyirmanı. Yəni bu Həsən sox dəyirmanı nənələrimiz bilmirəm indi zarafata deyiblər nədirsə. Yəni bu yeməyin içində bax kartofdur. Sonra brokolidir, xırda pomidorlardır, toyuq ətidir. Yəni əcəb səndəl deyil də. Yəni elə bilərsiniz əcəb səndəldir. Yəni brokolidir. Bu da brokoli. Nə bilim kələm. Yəni mən yedim. Hamıya nuş. Bu limonu sıxırsan üstünə qəşəng. İndi əlim zan etdi. Ləzzət eləyir. Bişirin, yeyin. Hamıya nuş.